Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dünən Bakı-Şamaxı yolunda ağır yol nəqliyyat hadisəsi baş verib. Bakının Günəşli masivində yerləşən 279 nömrəli məktəbin müəllim və şagird heyəti olduğu avtobus qəzaya düşüb. Hadisə nəticəsində 11 nəfər xəsarət alıb. Onlardan onu Şamaxı Mərkəzi Xəstəxanasına daxil olub. Vəziyyəti ağır olan bir nəfər buçanaq oynağına sınığı diagnozu ilə Bakıya göndərilib. Baku TV hadisə yerindən yeni görüntülər əldə edib. Həmin görüntüləri təqdim edirik.